lazım gələrsə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının şərqi Ukrayna ərazisinə sülh məramlılar göndərə bilər. Turkustan az xəbər verir ki, bunu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş çatibi Stanislav Zas bildirib. Donbas sakinlərinin təxliyəsi başlamazdan əvvəl Reuters agentliyinə müsahibəsində Stanislav Zas bildirib ki, belə bir yerləşdirmə ilə bağlı beynəlxalq konsensus olarsa, sülh məramlılar göndərilə bilər. Nəzəri olaraq siz bunu təsəvvür edə bilərsiniz, əgər Ukraynanın xoş niyyəti olsaydı, axı bu onların ərazisidir. BMT Təhlükəsizlik Şurasının mandatı olsaydı, əgər lazım idisə vəssalam, qərar bütün hökumətlərimiz tərəfindən dəstəkləndi deyə KTTMT-nin baş chaatibi bildirib. Onun köməkçilərinin sözlərinə görə bu Stanislav Zas-ın qərb mediasında ilk müsahibəsi olub. KTTMT-nin baş chaatibi həmçinin bəyan edib ki, Ukraynadakı böhranın əlli üçün Ey jana yol danışıqlarıdır. İnanmıram ki, indiki vəziyyətə əvvəlkinə qayıdacaq. Tanklar öz bazalarında, əskərlər isə kazarmalarında yerləşirdi. Bu baş verməyəcək. Danışıqlar masasına oturub nə isə razısalmağın zəruriliyi ilə bağlı anlaşılmalıdır. Bu yeni reallıqdır deyə Stanislav Zas bildirib. O, KTMT-nin potensialından danışaraq bildirib ki, zərurət yaranarsa, təşkilat çoxlu sayda hərbi personalı tez bir zamanda yerləşdirə bilər. İnanın mənə, nə qədər ehtiyacı varsa göndərə bilərik. Bizə 3000 lazımdırsa, onları göndərəcəyik. 17000 lazım olsa, onları göndərərik. Daha çox ehtiyacımız varsa, daha çox olacaq. Nə qədər lazımdırsa deyə QTMT-nin baş cətibi bildirir. Xatırladaq ki, yanvarda QTMT sülh məramları Qazaxstana göndərilib. Sülh məramlar qısa müddət sonra artıq Qazaxstana tərk ediblər.